Prezident əslinə qalsa yoxsulluğu da birinci adlan qaldırmalıdır. Yəni, cəmat elə bir dəqiqə vəziyyətdədir ki, bəlkə evində yeməyi yoxdur. Yəni, maaşlar da artırsa, daha da hər şey əlverişli olsa, daha yaxşı olar. Yəni, bundan da daha yüksək eləməlidir. Heç kəs maddi cəhətdən yaxşı yaşamır da, açıqı da. Kim yaxşı yaşayır ki? Hər şey bahadır, almağa imkan yoxdur. Ola bilsin ki, əmək haqqını biraz artırsa yaxşı olar. Uşaq pulum ödəsə yaxşı versə, ödəsə yaxşı olar, versə də. Ola, nə məcdə deyə bilmərəm, hələ ki, yaxşıdır da hər şey. Yaxşılığa doğru gedər, əsas odur ki, hər şey salamatçılıq olsun, sağlıq olsun, düzələr qalanları yəqin ki. Mənim fikrimcə, qadın koloniyasına bütün qadınlar bıraxılmalıdırlar. Ölkədə bu dəqiqə rüşvət problemidir ilk öncə. Mən istəyərdim ki, prezidentimiz rüşvətlə bağlı daha ciddi nəzarət eləsin buna, yəni xüsusilə də təhsil sistemində, yəni rüşvət yığışdırılsın. Dövlətdən hələ bunlar gözləyirliyi oldu, çox razıyam, pensiyam da artıb, pensiyoner xanımam. Qiymətləri aşağıda, bu bayram günü aid edilər ki, belə ucuzluq olacaq, gəlin o yarmarkalara baxın, mağazinlarda ucuzluq kimi o yarmarkalar. Xiyar, məsələn, 3 manatdır. Ged yasımal bazarında 2 manat 60 qəpik alacaqsan. Qiymətlər ümumiyyətlə bahadır, sərf eləmir. Qiymətləri də aşağı salsalar, heç olsa maaşdan maaşa bir tərəf dolanmaq olar.